əzmişdi, əyri eləmişdi. Abi, həyatda belə o, belə Salim axını qoydu telefonda. Bir dənə şeydi də, rəqs elədik orada həyatda. Onda şeydi, Kəlim amam çağırdı bizi. Dedim, Salim dedi ki, nədir amam? Dedi, çağırdı bunu. Dedim ki, dedi ki, Salim, bir şeydə burada həyatda gəzirdik. Onda. Sən bu həyat xoşuna gəlir? Hı. Bax, mən... Bizim həyat bundan çox böyükdür. Hə, şun həyat böyükdür, hə, bu da bizim həyat biraz balacadır, hə. O, bir mərar əsləyir. Hələ bir qoz yoxdur, onun darımda dənar var. Sizindir. Bu incir kimindir bəs? İncir də bizimdir. Hə. Gözdə gələk. Fındıq sizindir. O fındığı mən əkmişəm, bax, o fındığı. Bunu? Hə. Başqa nə əkmişsən? Başqa? Başqa da burada. Mən əkdiyim ağaçlar hamısı yox olub gedib, qırıblar ağaçlar. Burada da mən əkdiyim ağac qalmıb, bir dənə fındıq qalıb. Ayrı heç nə qalmıyıb. Hə, sonra nə oldu deyirsən? Yenə gəzdik. Salih bir dənə maxını qoydu, laq oynadı. Oynadıq. Rəqsdən sonra biraz rəqs eləyirdik, sal gəldi. İkisi də maxınıya qoydular. Laq çox səs gəldi. Bax, deyə bir məyəm səsim kimi gəldi.